Alişanlar. Salam əzəli vətənimiz, qalxdı gözəl vətənimiz. Qafqazın ətəyində, o dağlar bəzəyində. Son dərəcə gözəldir, qalx beləcə gözəldir. Təbiəti dərd şəfası, insanların vəfası. Var istirahət yeri, bura bir cənnət yeri. Şəlalələr dağları, gözəl yaşıl bağları. Hamısı cəmdi qaxımda, bir aləmdi qaxımda. Yada salım elməddini, odu qorağan sakini. Sevir vətəni milləti, keçirib uzun müddəti. Rusiyada bir şəhərdə, yaşayır o həndəvərdə. Bizim ürək bəndimiz, var qorağan kəndimiz. Qonaq pərvər insanı, tanıyırıq bu ünvanı. Mərd təmiz insanların, igid qəhrəmanların məskənidir bu qorağan, daim olub mehriban. Var onun igidləri, bu kəndin şəhidləri. Fətəliyev Emil də var, məkanı cənnət olar. Qeyd edim olub şəhid, adı Dursun o Fərid. Onlar şəhadətdədir, yerləri cənnətdədir. Qələmlə icadımdan, Elməddinin adından Qax rayonunu yad etdim, könülləri şad etdim.